seçicilerim onsuz da yanında olacağım. Onsuz da seçicilerimle bir yerde olacağım. Ama ülkemizin problemleri. Gəlin razılaşaq ki, biz Milli Məclisdə desək ki, Naximov cəmatının, İnqilab İsmailov cəmatının, Şıxlinski küçəsinin cəmatının maaşlarını qaldır, doğru olmaz. Bunu heç kim etməz. Amma bu ölkənin problemi olduğu üçün ölkə vətəndaşlarının hamısının problemini bir dəfə qaldırılması, orada müdafiə olunması, qanunvericilik bazasının işlənməsi üçün hazır olacaq. Və həm az təminatlı ailələrə, həm gənclərin iş məsələsinə, həm təhsil məsələsinə, həm demək ağır xəstəlikdən əziyyət çəkənlərə dövlətin yardımı, xüsusilə onkoloji xəstələrə dövlət yardımının, şəkər xəstələrinə dövlət yardımının. Şəkərli diabeti pulu azaltdılar, hükümət azaltdı. Nazirə kabinətə azaltdı. Nə mümkündür qanunverici bazada onun olmasını tələb edir. İki dərman verirlər, onu da verirlər. Yox, onu elə edəcəyik ki, fərqli şəkildə olsun. O cümlədən autizm xəstəliyinə əziyyət çəkən çox sayılı körpələrimiz var. O körpələrimizin müdafiəsi, o körpələrimizin xüsusi məktəblərdə və bağçalarda təhsil alması və digər uşaqların psixologiyasına təsir göstərməməsi üçün dövlətin ayrıca proqramının olması istəyəcəyik və bunun qanunverici bazasını yaradacağıq. Əzizlərim, Azərbaycanda bizim üçün hər bir vətəndaşımız, problemi olan hər bir vətəndaşımız bizim üçün bərabərdir. Biz çox istəyirik ki, Azərbaycan insanı yaxşı yaşasın, Azərbaycan insanı güvənli olsun, Azərbaycan insanı anası, qadını, uşağı, axsaqqalı, ağbirçəyi utanmasın, nə soyuducusundan utanmasın, nə uşağının dərsə gedəndə utanmasın, nə aldığı maaşından utanmasın, nə bir başqasına həsəd aparmasın. İstəyirik hər bir ailə gözü könlü tox yaşasın, ruzili yaşasın. Hər bir insan sadəcə əməyinə görə ona verilən qiyməti gerçək maaşı ilə uyğun gəlməsini saxlaya bilsin. Hədəfimiz budur. Mən sizləri çox yorub da çox danışmaq istəmirəm. Sizlər məni, mən sizləri tanıyıram. Amma ən başlıcası, mən o parlamentdə heç zaman susmadım. Mən o parlamentdə heç zaman sözünü deməyən adam olmadım. Gərəkiləndə istifaya çağırdım, gərəkiləndə məsləhət verdim, gərəkiləndə sözümü dedim. Amma hər zaman seçicinin, hər zaman xalqın, hər zaman Azərbaycan seçicisinin sözünü dedim. Xalq sizinlədir. Xalq sizinlədir. Bugün eşidirəm bəzi yerlərdə ki, sizə də yəqin bukletlər paylayıb bəzi namizədlər. Deyir ki, bizim hökumətlə heç bir problemimiz yoxdur. Bizim hökumətlə problemimiz yoxdur, amma bizim rəqibimiz olanın hökumətlə problemi var. Mənim bu Azərbaycanda kimsə ilə problemim yoxdur. Lakin xalqın haqqına girən hər kəslə problemim var. Xalqın kim xalqın haqqına olacaqsa, bəli mənim ondan problemim var. Mən insanlarımızın hamısını sevirəm. Mən insanlarımızın hamısına sevgi ilə yanaşıram. Mən insanlarımızın hamısının arxasındayam. O insanlarımızın mənə münasibətindən, məni sevməsindən asılı olmayaraq, mən onların hamısını qucaqlamağı bacaran bir siyasətçiyəm. Lakin kimsə hesab edirsə ki, mənim hökumətlə problemim var, mənim hökumətlə problemim maaşların azlığı üçündür. Əgər hökumət maaşı artırsın, mənim problemim olmayacaq. 18 yaşına çatana qədər uşağa təqaüd versin, uşağa hər bir uşaq pul versin, mənim o hökumətlə problemim yoxdur. Şəhid ailəsinə, qazi ailəsinə, vətən müharibəsi iştirakçılarına layiqincə hər şərait yaratsın, mənim o hökumətlə problemim yoxdur. İnsan haqlarını qorusun, demokratiyanı qorusun, seçkiləri azad ədalətli keçirsin, mənim o hökumətlə problemim yoxdur. Yox etməyəcəksə, mənim hər kəslə problemim var. Ən başlıcası, hökumətlə problemi olanlar və ya olmayanlar kategoriyasına bölənə qədər kimin seçici ilə problemi var, onu düşünsün. Mənim ən başlıcası, mənim xətai seçiciləri ilə heç bir problemim yoxdur. Xətai seçicisi ilə problemi olanlar hökumətə sığınmasın. Xətai seçicisinə sığınsın. Burada səs verən insanlara sığınsın. Mənim seçici ilə problemim yoxdur. Sizlərlə problemim yoxdur. Və mən ona görə sizlərlə. Bütün Azərbaycan seçicisi. Bütün Azərbaycan. Bütün bölgələ. Buyurun. İqbal bəy, bir onlarda susturdum.